Vurğuladığınız məqamla bağlı iki sualım yarandı. İlk olarak qeyd elədiniz, Rusiya təhlükəsizlik arxitekturasından maraqlıdır. Belə olduğu təqdirdə bu həm də üç tərəfli bəyanatı da var. Təbii ki, öz iştirakı ilə. Öz iştirakı ilə. Və elə Rusiyanın da iştirakı ilə 10 noyabr bəyanatında Azərbaycan tərəfinin bugün də həm ölkə prezidentinin, həm də Xarici İşlər Nazirinin gündəmi gətirdiyi bir məsələ. Azərbaycanı narahat edən məqam, qanunsuz erməni birləşmələri, sülhməramlı kontingentinin yerləşdirilməsinə paralel olaraq çıxarılmalı idi. Bəli. Çıxarılmır. Bəli, dördüncü maddəyə əsasən. Yəni, belə olduğu təqdirdə bu sülhməramlı həmin kontingent, ya da sülhməramlı kontingent paralel olaraq yerləşdirilməlidir. Burada o zaman maraqlıdırsa Rusiya tərəfi bunu niyə Ermənistana təsir və yaxud müəyyən mənada təzyiq edərək çıxartmasına imkan yaratmır? Çox doğrudur. 10 noyabr birgə bəyanatının dördüncü maddəsinə əsasən Rusiya sülhməramlılarının əraziyə yerləşdirilməsinə paralel olaraq Ermənistan erməni silahlı birləşmələri ərazidən çıxarılmalı. Bugün Ermənistan deyir ki, israr edir ki, ərazidə Ermənistanın rəsmi silahlı birləşmələri mövcud deyil. Yaxşı, bu ola bilər. Amma silahlı separatçılar ki, mövcuddur. Bu baxımdan təbii ki, biz bugün demirik ki, birgə bəyanatın bütün şərtlərinə əməl edilibdir. Birgə Azərbaycan əməl edir. Birgə bəyanatın bütün şərtlərinə sadiqlik nümayiş etdirən bir tərəf varsa, o da yalnız Azərbaycandan ibarətdir. Bu baxımdan da təbii ki, Rusiya sülhməramlıları da, bugünlər biz baxırıq ki, Azərbaycanlı ekofəallar dinç şəraitdə öz tələblərini irəli sürürlər və burada nə Rusiya sülhməramlıları ilə Azərbaycanlı fəallar arasında heç bir insident yaşanmır. Bunun özü hesab edirəm ki, o məqama dəlalət edir ki, Azərbaycanın haqlı mövqələri qəbul olunur, tərəflərimizin haqlı olduğu da qəbul olunur. Və məsələnin digər tərəfi təbii ki, Rusiya bu və ya digər mənada bütövlükdə regionda balansı qorumağa çalışır. Yəni ki, yanaşması ondan ibarətdir ki, Azərbaycanla da, Ermənistanla da müəyyən mənada gərginliyə səbəb olacaq, hansısa elementlərin formalaşmasına imkan verməsin. Təbii ki, indiki reallıqlar şəraitində bu da bəlkə də fərqli bir yanaşmanın tətbiq olunmasını tələb edə bilər. Azərbaycanın istəyi ondan ibarətdir ki, yəni bizim reallıqda istəyimiz təkcə ondan ibarət deyil ki, oradakı təbii sərvətlərimiz qeyri-qanuni istismar olunmasın. Bizim istəyimiz, strategiyamız ondan ibarətdir ki, biz bunu açıq mətnlə deməliyik və davranışlarımıza da nümayiş etdiririk. Bütün ərazilərimiz boyunca suverenliyimiz təmin olunsun. Yəni, Xan kəndində ancaq Azərbaycanın dövlət strukturları fəaliyyət göstərə bilər. Orada hansısa separatçı qurumun və yaxud da ki, təhsisatın fəaliyyət göstərməsi qeyri-qanunidir və biz də sona qədər bu istiqamətdə mübarizə aparacaq. Əgər Rusiya Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşdırılması istiqamətində təsirli addım atmaq istəyirsə, təbii ki, birincisi, biz bunu dəfələrlə qeyd etmişik ki, həmin ərazilərdə, hələlik bizim dediyimiz istiqamətlərdə monitorinqlərin aparılmasına imkan yaradılmalıdır. Yəni, Azərbaycanın müvafiq dövlət strukturlarının həmin ərazilərdə, bəli, işinə şərait yaradılmalıdır. Və ayrıca olaraq da Azərbaycanın ərazisində təbii sərvətlərin qeyri-qanunu istismarı ilə bağlı da hesab edirəm ki, Rusiya tərəfinin də bir mövqeyi olmalıdır. Bu da çox vacib məsələdir. Mövqeyi ilə bağlı sərgilir ki, Laçın yolu açıq olmalıdır, müqavilədən irəli gələrək. Elə deyirsə, yəni blokada da olmamalıdır. Biz bunu həm yəni, Laçın yolu açıqdır. Yəni, baxın, ona görə təzadlı yarandı. Bəli, Laçın yolunun bağlı olduğu ancaq Avropada iddia olunmaqdadır. Yəni ki, Rusiyada rəsmi dairələrdə heç Laçın yolunun bağlı olması fikri səsləndirilməyibdir. Və Azərbaycan tərəfi... Sonuncu açıqlaması ondan ibarət idi ki, bu yol açıq olmalıdır, üç tərəfli bəyanatdan irəli gələrək. Yəni, biz onda bu açıqlamanı elə oxumuruq. Yəni, bağlı da açıq olmalıdır. Bu yol açıq olmalıdır, bəli, birgə bəyanatı əsasən bu yol açıq olmalıdır və bu yol da açıqdır. Mən orada Lavrovun fikirlərində rast gəlmədim ki, yol bağlıdır, amma bu yol açılacaqdır. Bəli, bəyanata əsasən, birgə bəyanata əsasən, yol açıq olmalıdır. Biz də deyirik ki, yol açıqdır. Sadəcə olaraq həmin ərazilərdən separatçıların silahlandırılması üçün istifadə olunmasına imkan verməyəcəyik. Və kifayət qədər faktlar mövcuddur ki, həmin yoldan istifadə olunaraq yeni istehsal ili olan minalar daşınmışdır. Amma və humanitar məqsədlərlə həmin yoldan istifadə üçün Azərbaycan heç bir məhdudiyyət tətbiq etməyibdir.
Və ona görə də təbii ki, əgər Azərbaycanın təhlükəsizliyinə təhdid yaradacaq istiqamətdə o yoldan istifadə olunacaqsa, Azərbaycan buna imkan verməyəcəkdir. Və Rusiyada Lavrov da bunu çox gözəl anlayır ki, orada Azərbaycanın təsir imkanları mövcuddur və Azərbaycanın təhlükəsizliyinə təhdid yaradacaq hallara heç vaxt yol vermək olmaz. Onda bu zaman artıq münasibətlər başqa bir səhvkidə cərəyan edə bilər.